Adi kamança kimi köklənir, adi kamança kimi səslənir. İlk baxışdan elə adi kamançanı xatırladır. Ekrana yaxın əyləşin, gözlərinizə inanmayacaqsınız. Bu kamançanın çanaq hissəsi tısbağa qınından hazırlanıb. Milli Konservatoriyanın Elmi Tədqiqat Laboratoriyasında çalışan Musa Yaqubov tərəfindən hazırlanan bu musiqi alətinin yaranma tarixçəsi də maraqlıdır. Belə ki, bir gün balıq ovuna çıxan usta su qırağında tısbağalara rast gəlir. Elə bu an belə bir fikir yaranır. Günlərin birində bir ölü tısbağa tapdım mən. Məsələn, bunu götürdüm, gəldim, təmizlədim, elədim. Və onun üzərində işlədim mən. Üzərində işlədim, gördüm ki, çox möhkəm materialdır. Bunu deyək ki, sümükdür də bu tısbağanın çanağı və adını da qoymuşuq çanaq kamança. Usta deyir ki, əsas məqsəd fərqli bir musiqi aləti yaratmaq deyil, yeni bir səsin və formanın meydana gəlməsidir. Tısbağa qınından hazırlanmasına baxmayaraq, çanaq kamança adi kamançanın səsini verir. Necə kamança çalınır, bu da həmən şeydir. Həmən köküdür, həmən köhtədir, kamança necə köklənir, həmən köhtədir. Heç səslənməsi, məsələn, olur kamançal kimi səslən. Qəşəng səslənməsi var. Yəni, geri qalmır kamançal. Həmən səs. Babasından ona miras qalan sənəti davam etdirən Musa Yaqubov bu vaxta qədər 16 musiqi alətindən ibarət Ozan Folklor adlı ansambl yaradıb. Bu ansamblda təmsil olunan bütün musiqi alətləri ustanın əl işidir. Bu alətlər arasında Abbasqulu Nəcəfzadənin eskizi əsasında hazırlanan orta əsr musiqi aləti Ərğanun və dünyada ilk dəfə Milli Konservatoriyanın rektoru Professor Siyavuş Kəriminin layihəsi əsasında yaradılan qoşaqol kamança musiqi alətləri xüsusilə diqqəti cəlb edir. Kamançanın bu hissəsi bizim adi kamançadır. Bu üzü adi bizim kamançadır. Bu üzü məsələn ağzı böyük olduğunu bəm səslənir. Məsələn, həm də oktavanı artırmışıq burada biz. Zil-bəm adlı səslənməsi zil-bəm gedir burada. Gözəl də səslənməsi var. Səslərini mən göstərə bilərəm. Bəm. Məsələn, buradakı zil. Qeyd edək ki, Milli Konservatoriyanın milli musiqi alətlərinin təkmilləşdirilməsi laboratoriyası tez-tez belə maraqlı əl işləri ilə bizi təəccübləndirir.